Hamınıza salam dostlar. Bugün sizlerle birlikte dostlar bugün dostlar yorumlarda baxdım. Bəzi adamlar deyirdi ki, mənə şəxslə yazırlar ki, abi şey göstər işte mən bilmirəm. Bizdə məsələn dünya satışına girmir. Belə şey deyil, arabalar mövcud deyil, sorun deyil. Dostlar o sorun niyə belə mən sizə deyim. Dostlar, o sorun bəzi serverlərdə hallana bilirlər. Yəni amma çox vaxt yəni türk serverində o açıq olur. Amma siz bütün serverlərə girirsə, amma bütün serverlərdə olmursa o, yəni girmirsə dünya satışına, onda sizin hesabınız yoxdur deməkdir. Ona görə sizə girəndə o hesab uyarsın və yazır. Amma hesabınızı açdınız, yenə girmirsə, buradan ayarlara gəlsiniz. Buradan ən sağda ilerlemeye kaydet var. İlerlemeye kaydet. Buradan bittiye basırıq. Sonra bunları doğrulayırıq dostlar. Doğrulandı. Bundan sonra dostlar bir də deneyirsiniz. Amma indi məsələn məndə bəzi adamlar kimi bəzi adamlara girir. Məsələn nətər deyim, məsələn mənim kimi bəzi adamlar da girir yəni dünya satışına. Bəzi adamlara belə girmir. Ona görə də əgər sizdə girmirsə dostlar, əgər sizdə girmirsə, mən sizə biraz üzücü xəbərim var. Əgər sizə də girmirsə dostlar, sizə girmirsə, hamısını mən dediklərimin hamısını sizə yenə girmirsə, onda demək ki dostlar, sizin bu videoya baxdıqdan sonra dünya satışında problemlər olacaq. Çünki dostlar, dünya satışında çox lazımsız maşınlar qoyurlar. Nətər deyim, məsəl üçün, bir dəqiqə, maşın biraz burada gəzir. Məsələn, lazımsız maşınlar qoyurlar. Dünya satışına ona görə də dünya satışı dağılana bilər dostlar. Amma bax, bunun harasını qoyublar. Bunun harası doğrusu desən də saçma maşınları qoyurlar. Həm də pis maşınlar qoyurlar. O da şeye görə tərbiyəsizdirlər. Yəni ona görə başqa pis tərbiyəsiz maşınlar qoyurlar və buna görə də World, yəni dünya satışı bağlana bilər. Məsələn bu qapdır. Bu qap belə özündən qoyulmuşdur. Sonra qabıqdır, arasına qoyulmuş qabıq. Nə arasına qoyulmuşdur sən demə. Buna bax, buna bax. Görməksizlik sən demə. Buna bax. Görməksizlik sən demə. Görməksiz. Ay, pis tərbiyəsiz şeylər edirlər. Ona görə də bunu da satırlar dünya satışında və buna görə də Allah buna baxmamaq üçün ona görə də dünya satışını bağlaya bilərlər. Neyse dostlar, videomuzdan bura qədər. Lazım olar sizə bu dediyim şeylər. Sağ olun.